Zakir müəllimin orduya ruhanilərin cəlb edilməsinə başlaması barədə dedikləri məndə ciddi maraq oyatdı. Əsgər və zabitlərimizin mənəvi psixoloji durumuna müsbət təsir göstərmək məqsədi ilə tətbiq edilən bu yeniliklə bağlı bütün Qafqazın şeyhi Hacı Alaşgür Paşzadənin deyəcəkləri mənə çox maraqlı idi. Ona görə də onunla söhbətə bugün başlanan mübarək Ramazan ayı mövzusundan yox, elə həmin mövzudan başladıq. Zakir müəllim ilk dəfə idi ki, belə bir yeniliyi bizə çatdırdı. Nazirimiz dedi ki, biz bütün Qafqazın şeyhi ilə Qafqaz Müsəlmanları İdarəsi ilə işləyirik və onların nümayəndələri hərbi hissələrdə olur, bizim əskərlərimizlə görüşür və onlara mənəvi psixoloji məsələlərin problemlərin həllində kömək edir. Mənim sualım intiharlar zəminində idi. Yəqin İslam dininin intiharları yasaq elənməsi filan bu kimi məsələlərdən danışılır bu söhbətlərdə. Digər hansı məsələlərdən danışılır? Bu vətən məfhumunu bunları başa salmaq lazımdır. Yəni, mən deməzdim ki, bu günləri orada vətən məfhumunu hərbi nazirlik bunları başa salmaq var. Onlar o siyasi tərəfdən, yəni o dövlətçilik tərəf, amma dini tərəfdən hübbül vətəni minəl iman deyəndə Peyğəmbər əleyhissalam nə demişdir? Məqsəd nədir? Vətən nə deməkdir? Və ölünü şəhid eləmək nə deməkdir? Şəhidlik məqamı nə deməkdir? Peyğəmbərin hədisi var ki, insan öz şəhidlik başlayır əvvəl ailədən, ailəni qorumaqdan, namusu qorumaqdan, sərhədi qorumaqdan, o vətəni qorumaqdan ta gəlir yuxarı. Ona görə də biz ünlülər işlərdir ki, bizim cavanlarımız, xüsusən yeni yetmələr, belə bir görüşlərə ehtiyacları olur. Mənəvi ehtiyacları olanlar vardır. Məni ikinci maraqlandıran sual. Həc ziyarəti gəlir irəlidən. Və mən bilirəm ki, həmişə çox böyük möhtəşəmliklə hazırlaşırıq həc ziyarətinə. Bu dəfəki hazırlıq vəziyyəti, mövcud çətinliklər, bizim tutaq ki, ötən ziyarətlərdə görmədiyimiz və amma bu dəfə bizimlə rastlaşacaq çətinliklər. Bizim axır vaxtlarda çətinliklərimiz təyyarə ilə daha çox çətinliklər rastlaşırıq. Çünki bütün keçmiş Əsgəri dövlətindən gedənlər, yəni oradan Özbəkistandan 5000-6000 gedir, Türkmənistandan gedir, o cürə, məsələn, Dağıstandan 10000-dən yuxarı gedir, 25000 Rusiyadan gedir, bunlar hamısı öz təyyarələri ilə gedirlər, öz bayrağı altında gedirlər. Biz yəqin gedirik öz təyyarəmizlə? Yox, biz axır vaxtlarda getmirik və bu ildən biz müraciət eləmiş Prezident Həzrətlərinə. Ki, istəyirik ki, bizim təyyarələr aparsın. Çünki bizim üçün çox çətinlik yaranır. İraqda baş verən hadisələr Kərbəlanı ziyarət eləmək istəyən insanların bir növ arzularını risk altına qoyub. Mən bilirəm ki, Azərbaycanda çoxlu insanlar var ki, Kərbəlayı olmaq istəyirlər. Amma indi ola bilmirlər müəyyən səbəblərdir. Bu işi deyirlər, işinə deyirlər, belə bir qubələr ki var. Bu insan Allah əkbər deyib insanları öldürənlər, şəhid edənlər, ailəsini məhrəm deyənlər, bunların hamısı İslam deyil. Mən elə bilirəm ki, burada bu dövlətlər ki, o dövlətlər ki, İslama qarşı mübarizə aparırlar və aparmaq istəyirlər. Onlar bunların əli ilə mübarizə aparırlar. Onlar elə bu günləri İslam deyəndə hamısı qorxmağa başlayıb. Həm Avropada, həm başqa tərəflər. Elə bir forma. Vaxtı ikən Peyğəmbər əleyhissalam gələndə İslam deyəndə nur əmələ gəlirdi. İslam deyəndə nur yada düşürdü, ehtiram yada düşürdü. İndi İslam deyəndə qılıncı yada düşürdü, qaranlıq yada düşürdü. Bu fikri kim yaradı? O adamlar yaradıblar. Bunlar küfr edirlər. Bir müsəlman, bir müsəlmanın qanını axıtmağa ixtiyarı yoxdur. Umumən, insanın haqqını, insanı, heç müsəlman olmasa da onu öldürmək, günahsız insanları öldürmək çox böyük günahdır. Və mən yenə də tövsiyə edərdim ki, bizim insanlarımız başa düşsünlər. Bəzi insanlar həqiqətən də o gedib Azərbaycandan vətən qala-qala, vətən torpağa qala-qala, bəzi insanlar gedib orada vuruşublar və ölənlər də var, ölənlərini şəhid adlandırırlar. Bunlar şəhid deyirlər. Bu insanlar bilsinlər ki, bizim burada
ne kadar ki Qarabağ torpağı var, ne kadar bayağı ben deyende ki şehit o adamdı ki öl ailesini, öl namusunu, öl gayretini, öl vətənini, öl torpağını torpağı üstünde vəfat edilen, şehit olan din üstünde. Bu vaxt din deyir, ben bunu ne din deyirdim, ne İslam deyirdim. Onda gelin burada dayanaq ve bütün Qafqazın Şeyh Hacı Alaşur Paşazadəni ve aynı zamanda dünya müsəlmanların nüfuzlu liderlerinin biri kimi kameramızla belə deyik, bir dəqiqə alalım, tək bir tək koyaq ve siz o yolumu azmış insanlara liderlerden biri kimi müraciət edin. Allah'ı isteyen, Qurana inanan, Peygamber'e inanan, 124 bin Peygamber'e inanan, bizi birleştiren Kur'an, bizim yolumuz, Allah'ın yolu, o bu yol değil. Bugünleri öldürme yolu değil. Allah-u Ekber deyip kimse boynunu kesme yolu değil. Qarat edeme yolu değil. Ve ona göre de ben bir daha isterdim ki, bizim müsəlmanlarımız hem Ramazan ayı gelir. Bəli, bugün Ramazan'ın da birinci günüdür. Biz sizinle müsahibini götürürüz. Ve bu ayda, bu ayın hatırına onlar kılıçlarını yere koysunlar. Kayıtsınlar ailelerine, insanlara kıymet versinler. Onlar çok güzel bilirler, o din kadimliler var onların içerisindeki bir insanı öldüren, bütün insanları öldüren kadar günahı vardır. Bir Allah'ın yaradan bir mehluğu öldürmek, Allah'a karşı gitmek demektir. Allah'a isyan etmek demektir. Anladılar sizi ve sizi doğru yola aparırlar. Ve bu yoldan ne kadar tildi tövbe edin, kaydın. Hüsnen bu Azerbaycanlıları ben nezarda tuturum. Benim için maraqlıdır çünkü benim vətənimdir. Ve maraqlıdır ki bu vətənin torpağının 20% Ermeniler tarafından işgal olunub, yaralıdır. Bizim məscidlərimiz var, bizim ziyaratgahlarımız, bizim qəbristanlar, atababalarımızın qəbri oradadır. Ama onların üstünden keçerek, atamın üst kabrinin üstünden keçerek, məscidin içinden keçerek gidip o məscidi dağıtmak, bu insanları öldürmek, bu axı günahdır, bu olmaz, burada dayanmak lazım.